Çıxmaqları üçün çalışır xeyli adam söylə gedərkən Zindandakı möminlərə bizdən də salam söylə gedərkən Çıxmaqları üçün çalışır xeyli adam söylə gedərkən Heç narahat olmasın o haqqı deyənlər Zindana düşüb heç narahat olmasın o haqqı deyənlər Onlar kimi zindanlara düşmüşdü imam söylə gedərkən Onlar kimi zindanlara düşmüşdü imam söylə gedərkən Ey haqqı deyənlər zindana düşənlər Siz tək deyib haqqı salmam və bazar Ey haqqı deyənlər zindana düşənlər Siz tək deyib haqqı salmam və bazar Züleyha şərinə bir neçə il zindana düşdü Yusif də Züleyha şərinə bir neçə il zindana düşdü Bəxş etdi Xuda Yusifə zindanda məqam söylə gedərkən Bəxş etdi Xuda Yusifə zindanda məqam söylə gedərkən Siz şad olacaqsınız, dil şad olacaqsınız Allah kömək olacaq, azad olacaqsınız Siz şad olacaqsınız, dil şad olacaqsınız Allah kömək olacaq, azad olacaqsınız Allah hər birin qapısını açsın Qardaşlarımız etdi vəfat oldu şəhid zindan içində Qardaşlarımız etdi vəfat oldu şəhid zindan içində Allah verəcək onlara cənnətdə ənam söylə gedərkən Allah verəcək onlara cənnətdə ənam söylə gedərkən Zindandakı möminlərə bizdən də salam söylə gedərkən Çıxmaqları üçün çalışır xeyli adam söylə gedərkən Ey haqqı deyənlər, zindana düşənlər Siz tək deyib haqqı, salmam və bu zər Ey haqqı deyənlər, zindana düşənlər Siz tək deyib haqqı, salmam və bazar Siz şad olacaqsınız, dil şad olacaqsınız Allah kömək olacaq, azad olacaqsınız Siz şad olacaqsınız, dil şad olacaqsınız Allah kömək olacaq İnşallah